Hələ Azərbaycan Sovet İttifaqının tərkibindədir. Türkiyə, türk kəlmələri ehtiyatla işlədilir. Hələ Türkiyədən xəbər ala bilmirik. Hələ yollarımız və qollarımız bağlıdır. Və belə günlərin birində Türkiyə Cümhuriyyətinin baş naziri Süleyman Demirel Bakıya ilk səfərini edir. Hər hakimiyyətin öz qaydası, hər tarixin öz dövranı, hər dövründə öz tarixi var. Siyasi hakimiyyətlərin qaydalarını isə adi insanlar deyil, böyük güclərin yazdığı qanunlar təyin edir. Böyük güclərin əli ilə bir-birindən ayrılan türkəlləri bir yumruq olmaq üçün hələ çox mücadilə edəcəkdilər. Sovet hökumətinin dəvəti ilə ölkəmizə rəsmi görüşə gəlmiş Türkiyə Respublikasının baş naziri Süleyman Demirəli şəhərimizin zəhmətkeşləri səmimi qarşıladılar. Süleyman Demirel'in Azərbaycana səfərini həmin dövrdə ən yaxşı mənada belə şərh etmək olardı. Türkiyənin baş naziri Süleyman Demirel'in Bakıya ilk səfərini müşahidə edənlər arasında Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri Heydər Əliyev və onun rəhbərliyi altında işləyən əməkdaşlar da vardı. Heydər Əliyevi qucaqladığımız zaman Azərbaycanı qucaqlarız. Biliyorsunuz, Büyük Atatürk demişdir ki, Azərbaycandakı hər üzüntü bizi üzər. Her sevinç de bizi sevindirir. Azerbaycan'ın Türkiye'nin gönlünde ve zihninde çok özel bir yeri var. Eğer bu anlaşılmadıysa o kuvveler tarafından, onlar yanlış yolda. 1982-ci ilin dekabrında siyasi büronun üzvü seçilib ve eyni zamanda SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifesine təyin olunanda da Türk dilli ölkələrə səfərlər etməklə, həm də bu ölkələrdə mühüm layihələrin həyata keçirilməsinə çalışdı. Hakimiyyətin idarə edilməsində özünün mental və milli dəyərlərini qoruyub saxlayan respublikalardan biri də Özbəkistan idi. 1983-cü ildə Asiya ölkələrinə səfər edən SSR Nazirlər Sovetinin sədr müavini Heydər Əliyev bir neçə saatlığa Daşkənddə eniş edərək Özbəkistan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Şərəf Rəşidovla görüşür. İto, что против узбекского народа 1983-84-cü illərdən bəri Özbək xalqına qarşı ədalətsiz, vicdansız, sözün əsl mənasında ideoloji və psixoloji aqressiya başladı. Bu dediklərim ona misaldır. Bizim hamımız o vaxtlar gözəl və qardaş Özbəkistan Respublikasına görə, zəhmətkeş insanlarınıza görə, Özbək qardaşlarımıza görə narahatlıq keçirirdik. Onlar rəy yaratmağa çalışırdılar ki, güya Özbəkistanda qanunsuzluq, hərc-mərclik, korrupsiya hökm sürür. Özbəkistan haqqında yalançı kompromatlar toplayıb sübut etməyə çalışırdılar ki, sanki Sovet İttifaqının ən kriminal və ən böyük hərc-mərclikləri burada baş verir. O'z xalqi va millati taqdirida muhim o'rin egallagan shaxslar bisyor. Ana shunday shaxslardan biri Ozarbayjon xalqining milliy yetakchisi, milliy lideri Haydar Aliyevdir. Zamonaviy Ozarbayjonning taraqqiy etishida, dunyo sahnida o'z o'rniga ega bo'lishida Haydar Aliyevning o'rni benihoya kattadir. Qadimdan o'zbek va Ozarbayjon xalqlari do'st, birodar sifatida hayot kechirganlar. Bir-birlarini ezgu kunlarda kutlashib kelganlar. Ana shu do'stlik rishtalarini yanada mustahkamlanishida keyingi yillarda Haydar Aliyev ulkan hissa qo'shgan edi. Sobiq ittifoq davrida O'zbekistonning o'sha paytdagi rahbari Sharof Rashidov, Ozarbayjonning o'sha paytdagi rahbari Haydar Aliyev o'zaro do'st birodarlikda ham fikr, ham qadam edilar. Mən belə hesab edirəm ki, bizim hər birimiz öz tariximizə, mədəniyyətimizə böyük hörmətlə yanaşmalıyıq. Öz keçmişimizə, köklərimizə sadiq qalmalıyıq. Bu ənənələr Özbəkistanda, elə Daşkəndin özündə ucalan əsrlərlə yaşı olan palıd ağacına bənziyir. Mən iki gündür Daşkənddə qonaq evindən bu qədim, yaşlı palıd ağaclarını seyr edirəm. Bizim tariximiz, Azərbaycanın və Özbəkistanın tarixi, bizim şanlı keçmişimiz, bax, o palıd ağaclarına bənziyir.
O palıd ağacları her zaman belə əzəmətli dayanıb, dayanacaq. Özbək ve Azərbaycan xalqlarının xoşbəxtliyi ve rifahı naminə her zaman belə əzəmətlə ucalacaqlar. Müstəqil Özbekistanın birinci prezidenti İslam Kərimov haqqında Haydar Aliyev bir qancha iliq fikirlərini aytgan edi. Tarixdan yaxşı biləmiz ki, 1980-cı illərinin ortalarda Özbek işi, paxta işi degan məşhum vaqiyalar başlandı. Ana şu pallada Özbek xalqını mardonavor himoya qilgan İslam Kərimovni cəsarəti haqqında Haydar Aliyev öz xatiralarida fikir mülahazalarını bildirib ötgan edi. Haydar Aliyev dedi, ben öyleyim ki Haydar desek bu kişi kafa bulmuyordu. Nima degen de Özbek... Aslı. Bizim büyük şairimiz var, bir Haydar. 13. asırda Nizami Gencevi'nin eserlerinin tertiri altında o da bir büyük eser yarattı, bir Haydar. Bizim adımız da bir Haydar. Bizim dilimizin oxşarlığı, bizim milli mənəvi dəyərlərimiz, bizim ümumi dini mənsubiyyətimiz, bütün bunlar bizim xalqlarımızın bir-birinə bağlı olması, birgə yaşaması üçün, şəxsiyyətlərimizin bir-birini tanıması üçün şərait yaradıb. Bəli, biz böyük fəxarət hissi ilə, böyük alim Mirzə Uluqbəyi xatırlayırıq. Eyni hiss və hörmətlə Azərbaycanın tanınmış filosofu Nəsrəddin Tusini yad edirik. Azərbaycanı Nəsrəddin Tusi. Heydər Əliyevin tarixi Türkistan regionunun, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızıstanın dövlət xadimləri, siyasi-ictimai liderləri ilə görüşləri, bu dövlətlər müstəqilliyini əldə etdikdən sonra yeni milli ideoloji məzmun kəsb etməyə başladı. Türksoy yaradılandan sonra Türk dövləti başçılarının və hökumət rəhbərlərinin mütəmadi görüşləri keçirildi. 1996-cı ilin oktyabrın 21-22-sində Türk dilli ölkələrin dövlət başçılarının Daşkənddə keçirilən 4-cü zirvə görüşündə eyni zamanda Əmir Teymurun 660 illik yübileyi münasibətilə Səmərqənddə Qur Əmir məqbərəsini ziyarət edir. Özü böyük olanlar böyük adamların dəyərini bilərlər. Qur Əmir mavzalayı və onun şəcərəsinin və yaxınlarının sərdabələri haqqında mən kitablardan oxumuşdum. Mən Əmir Teymurun tarixini oxumaqla bərabər, həm də onun dövründə yaradılan memarlıq abidələrinin tarixi barədə öyrənirdim. Çünki bir vaxtlar mən institutda memarlıq üzrə də təhsil almışam. Ona görə də mən kitablardan Qur Əmiri yaxşı öyrənmişdim və bugün onun mavzalayını görmək məndə böyük heyranlıq hissi oyatdı. Registana heyran oldum. Dünya əhəmiyyəti kəsb edən bu qədim memarlıq abidələri və onların belə yüksək səviyyədə bərpa olunması, belə gözəl vəziyyətdə qorunub saxlanması ondan xəbər verir ki, Özbəkistan dövləti, Özbəkistanın prezidenti, hörmətli İslam Kərimov tarixi şəxsiyyətlərdən qalan dəyərlərə, qədim keçmişimizə böyük diqqət göstərir, önəm verir. Əmir Teymurun adına Daşkənddə ucaldılan heykəli də, muzeyi də Əmir Teymur şəxsiyyətini bütövlükdə ehtiva edir.
Əmir Teymurun mavzaleyinin açılışı münasibətilə yazdığı ürək sözləri bugün Teymurilər Tarixi Dövlət Muzeyində qiymətli eksponatlar sırasındadır. Əmir Teymur, Türk dövlətlərinin birliyini yaradan tarixi şəxsiyyət kimi, sərkərdə kimi təbii ki, Heydər Əliyevin də maraq dairəsindən kənarda deyildi. Heydər Əliyev, türklüyünə görə repressiya uğrayan Azərbaycan türklərinin, türk dünyasının dahi şəxsiyyətlərinin acı taleyini türk dünyasının ürəyinə çəkilmiş çalın çarpaz dağa bənzədirdi. Böyük türk mütəfəkkirlərinin həyatı və irsi ilə dərindən tanış olan Heydər Əliyev, Hüseyin Cavidi 20-ci əsrdə Azərbaycanda milli mənəvi özünü dərkinin, ulu türk əslinə qayıdışın başında duranlardan biri, bəlkə də birincisi adlandırırdı. Kəs səhər kəs tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Təbii ki, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin siyasi arenada etdiyi gedişlər türk dünyasındakı soydaşlarımızın da diqqət mərkəzində idi. Hüseyin Cavidin İblis faciəsini tatar dilinə tərcümə edən Tatarstan Respublikasının xalq şairi, millət vəkili Rıkayıl Zaydullah. Şair olaraq Cavid Hüseyin'in İblis tragediyasını tatar dilinə çevirdim. O kitab olup çıktı, teatr sahnesinde kuyuldu, teatrda spektakl olarak. Hem ben emin bilem, onun bir kalmada, o repressiyaya da halak bulaydı, konslagerde başı istik. Onun cesedin tuğan ilini alıp kaytuda maksus uçak verip, o bir Aliyev'nin rolü büyük zor bulan, onu emin bilem. Şuna göre, bu bir yine misal, şuşu büyük şagirge iktibarı, Büyük şağırga iktibar edilen kişi olur, başka şağırlarla da iktibar edildi. Hem elbette bugünkü Azerbaycan edebiyatının, sənqatının alqarışı turdan turu Heydar Aliyev isimle bağlanan. Heydar Aliyev'in isimini Balaşaq'tan işitib üstüm. O birinde Azerbaycan'ın başlığıydı, birinci sekreter o vaxtda Komünistler Partisi'nin, onlar Moskev'de politbüro ağzası, SSR Ministerlər Soveti reisinin orunbasarı, birinci orunbasarı, o SSR'də indi en elitasına kırgan adam idi. Həm əlbəttə biz türkiler olarak, türkler olarak onun anda buluğu ilə qururlandıq. Onlar SSR tarqaldı, SSR tarqalar altından ülkeytkən idiyindən da gelişmişə Qarbaçov ilə Tuğan yağına, Nakhichevan'a. Biz min elbette şahsen onun tırmışı olan kızı sınıptırdım. Mine Azerbaycan'a ağır günler geldi. Devlet tarqalır, şikke ciddiken idi. Hem Hıdayının hikmeti, Azerbaycan'ın akıl adamları Heydar Aliyev'ni yeniden çakırdılar hakimiyetke. Hem ul minimse mine Azerbaycan'ı saklap kalgan en tip insan oldu. Devletini saklap kalgan, müstakillikini saklap kalgan. Mərkəzi Asiya Türklüyünün Türkiyə, oradan da Qərbi Avropaya, Rusiyadakı Türk dövlətlərinə gedən yolunun ən kəsəsi Azərbaycandan keçir. Şimal-qərbdən və Canıb-qərbdən keçən yollar əslində Türk dövlətlərini tarixi ənənəvi yoldan, İpək yolundan yayındırmaq üçün ortaya atılmış pozculuq siyasəti idi. Bu siyasəti dərindən anlayan Heydər Əliyev əlverişli məqam yaranan kimi Türk dövlət rəhbərləri ilə görüşməyə üstünlük verirdi. 1994-cü il oktyabr ayının sonlarında müstəqil Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev Türkmənistanın müstəqillik qazanmasının 3-cü il dönümü şənliklərində iştirak etmək üçün Aşqabada gedir.
Son illərdə bizim əlaqələrimiz nisbətən zəifləmişdi. Mən belə düşünürəm ki, biz bu maneələri dəf edəcəyik. Bundan sonra əvvəlkindən də yaxın olacağıq. İndi artıq müstəqil Azərbaycan və Türkmənistan əlaqələrinin genişləndirilməsi üçün şərait var. Eyni zamanda iqtisadi, ticarət, humanitar, elmi-texniki əməkdaşlıq sahəsində də əlaqələr genişləndirə bilərik. Bu da bizim xalqlarımızı bir-birinə daha da yaxın edəcək. Çünki bizim xalqlarımızın kökü eynidir. Biz bir xalqın övladlarıyıq. Dilimiz də eynidir. Ənənələrimizdə, xasiyyətlərimizdə çox böyük oxşarlıq var. Ona görə də mən çalışacağam ki, bizim xalqlarımız və ölkələrimiz daha da yaxın olsunlar. Bugün Heydər Əliyevin 100 illiyini bütün Türk dünyası qeyd edir. Onu görənlər də, görməyənlər də Türk dünyasına göstərdiyi xidmətlərdən xəbəri olanlar böyük iftixar hissi ilə danışırlar. Haydar Aliyev deyilənə mərhum, qoy onun yatan yeri yatı olsun, cahi cennetdən olsun. Dünyanın və Türk dünyasının belli liderlərindən biri haqqında söz var ya. Haydar Aliyev Sovet dövrünə də biz onu yatlayaq. Sonki Sovetlər darğandan sonra Azərbaycanın qarasızlığını ıqlan edəndən sonra önkü Sovet devletleri bilen, Türkü dilli devletleri bilen bolan qatnaşıqlarda da Haydar Aliyev'in adı öne saylanıyor. Haydar Aliyev umuman Türkü dünya bilen, xüsusan Azerbaycan, Türkmenistan qatnaşıqlarına öz inisiyativası bilen çıxış eden liderlerin biri. Haydar Aliyev'in qadır qımmatı, önlən görücülüğü şuunki gününə xas duyuluya, xas mesem əlim görülüya. Onun anıq misallarını mən bir kısani delil bilen aydasım geliyor. Haydar Aliyev dövrününə misal üçün Transxazar təbiqaz götürücüsü haqqında taslama haqqında Türkmenistanın təbiqazını Azərbaycanın Gruziyanın, Türkiyənin üstü ilə Evropa yetirmək haqqında qurumlar gidiyordu. Köp cedelli, çəkələçikli meselələr qoğazqollu. Heydər Əliyevin Türk dilli ölkələr sırasında böyük önəm verdiyi məmləkətin biri də Mavi Bayraqlı qardaş Qazaxıstan idi. Я здесь бывал и в прошлые времена. Mən burada əvvəllər də olmuşam, 70-ci illərdə də, sonralar da səfərlərdə olmuşam. Qazaxıstanda baş verən hadisələri çox yaxından və diqqətlə izləmişəm. Mən çox şadam ki, Qazaxıstan müstəqilliyini qazandı. Onunla bərabər belə ləyaqətli rəhbəri və lideri Nursultan Nazarbayev kimi prezidenti var. Bizim respublikalarda çox problemi var. Onlar həll olunmaqdadır. Mən şəxsən əminəm ki, bu məsələlər həll olunacaq və bizim xalqlar, bizim respublikalar, bizim çəkdiyimiz zəhmətin bəhrəsini görəcəklər və müstəqil, azad, xoşbəxt bir yola çıxacaqlar. Azərbaycanın da çox ağır problemləri var. O problemlərin biri də Ermənistanın bizə qarşı aqressiyasıdır. Bu aqressiyanın nəticəsində Azərbaycanın 20% torpağı erməni silahlı birləşmələri tərəfindən işğal olunub və bu işğal olunan rayonlardan 1 milyondan çox qaçqınımız var. Əlbəttə, bu çox ağır problemdir. 3 ildir ki, atəşkəs elan olunub, müharibə dayanıb. Biz Azərbaycan-Ermənistan münaqişəsini, Qarabağ münaqişəsini sülh yolu ilə həll etməyə nail olmaq istəyirik və bu münaqişənin həll olunmasında biz həmişə qardaş Qazax xalqının və şəxsən Nursultan Nazarbayevin dəstəyini hiss etmişik, görürük. Qazaxın naroda i chastnosti lichno Nursultana Nazarbayev. Biz qarşımızda duran çox böyük iqtisadi problemlərin həlli mərhələsindəyik. Arzu edirəm ki, qarşımızda dayanan problemlərin həllini tez tapaq. Siz bilirsiniz ki, biz sizinlə transkontinental neft boru kəmərinin çəkilməsini qarşıya məqsəd qoymuşuq. Bu bizim müstəqil dövlətlərimizin inkişafı üçün çox mühüm layihədir. Mən Bakı-Tiblisi-Ceyhan neft boru kəmərinin çəkilişini dəstəkləyirəm. Bizim bu qərarımız ölkələrimizin rifahı üçündür. Bununla heç kimin əksinə getmirik. Biz istəyirik ki, xalqlarımızı xoşbəxt bir yola çıxaraq. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev
Manas dastanının minilliyinə həsr olunmuş təntənəli yığıncaqda çıxışını isə Qırğız qardaşlarımız hər zaman xatırlayır. Manas eposunu, Manasın qəbrini, Manasın xatirəsini Qırğız xalqı talasılar min il müddətində böyük çətinliklərdən keçərək, sınaqlardan keçərək qoruyub saxlamışlar. Ancaq indi Manasın min illik yübləyini qeyd edərək, Manasın muzeyini açaraq biz tam əminik ki, Qırğızstan Respublikasının müstəqil devləti, Qırğızstan azadlığa çıxmış Qırğızstan xalqı bundan sonra Manası daha da ucaya qaldıracaqlar. Manasın həm eposu, həm onun bu muzeyi, həm onun bu qəbri gələcək nəsillər üçün əbədi yaşayacaqdır. Geydar Aliyev Bişkek'e gelgen, onun içinde Talas oblasında bolgan 1995 yılı Manas eposunun 1000 yıldığı Kırgızstan'da belgilengen. Bu oşondo bit bayağı türk tilli ülkelerinin prezidentleri, oşol ichinde Rossiyanın başka bir chet eldik konoktorun arasında Geydar Aliyev de Rossiya Kırgızstan'da bolup bayağı özünün bir tuğandık sezimi menen bizge bir jılı sözlörün arnagan. Türk dünyasının bayağı koğumduk, sosyaldık, cevabımıza tarihi turmuşunda yel yer için kızmat kılan, mamleket için kızmat kılan degen düşünüp abdan an sezimine kıtta uyuganda. Buna onu azırkı bir çenel çömenen karaganda azırkı çöpte sayasatçılar göp. Bırak mamlekettik işmerler az. Ha uşul Geydar Aliyev'ti men uşul mamlekettik işmer cana öz yelinin bayağı тағдырына жазылған, бешенезіне жазылған инсан қатары білем. Түркия қардашлық ве достық сафарларына gedərkən ilk ziyaret etdiyi məkan Böyük Mustafa Kemal Atatürk'ün anıt qəbri oldu. Böyük Atatürkə böyük ehtiram əlaməti olaraq rəsmi səfərini Atatürk'ün məqbərəsini ziyarətlə başladı. Azərbaycan prezidenti Böyük Atatürk'ün qəbri üzərinə Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevdən Türk millətinin dahi oğlu Mustafa Kemal Atatürk'ə sözləri yazılan tər qərənfillərdən düzəldilən əçlil qoydu. Sonra Prezident Heydər Əliyev Anıt qəbirdə fəxri qonaqlar üçün ayrılan kitaba bu sözləri yazdı. Türk dünyasının əvəzsiz şəxsiyyəti, böyük öndər, dahi Mustafa Kemal Atatürk'ün məzarı önündə onun ruhu qarşısında baş əyirəm. Ona Azərbaycan xalqının hədsiz məhəbbətini və ehtiramını ifadə edirəm. Unudulmaz Atatürk'ün müqəddəs adı, solmayan siması min illərdən gələn Türkiyə və Azərbaycan dostluğunun və qardaşlığının gələcək yoluna parlaq işıq salır. Atatürk'ün şəxsiyyəti, onun yaratdığı Türkiyə Cumhuriyyəti mənim üçün örnəkdir söyləyən ümumilli lider Heydər Əliyev də Mustafa Kemal kimi həyatını xalqının müstəqillik və azadlığının əbədliyi və rifahına sərf etdi. Bütün dünyanı və Türk dövlətlərini 1994-cü ildə Azərbaycana gətirdi. Azərbaycanı Türk dilli ölkələrin iqtisadi yüksəlişinin mərkəzi etdi. Bugün dünyanın yollarının əksəriyyəti Azərbaycandan keçir. Bu, Heydər Əliyevin uzaq görən siyasətinin davamıdır. Heydər bəy bugünkü Azərbaycanı yaratan, tabiri caizsə muhteşəm Azərbaycanı yaratan muhteşəm bir insandır. Bunun başqasını söyləmək, başqa bir şey düşünmək olan mümkün deyildir. Ne zaman geldi? Azərbaycanı bu hale getirdi. Azərbaycanın en çaresiz döneminde. Azərbaycanın hiç bir imkanı kalmadı. Herkesin artık Azerbaycan çok kötü günler bekliyor Azerbaycan'ı dediği bir dönemde geldi o girdabın içinden, o çukurun içinden Azerbaycan'ı çıkardı ve bugünkü bu muhteşem Azerbaycan'ı yarattı. Asıl önemli olan bunu yaratırken de bir şey daha yaptı. Kendinden sonraki Azerbaycan'ı planlayarak ebediyete intikal etti, yani rahmete gitti. Türkiye'deki arşivlerde şöyle bir ibare vardır. Der ki Türk arşivleri, Türkiye Azerbaycansız, Azerbaycan Türkiye'si olamaz. Çünkü Azerbaycan-Türkiye ilişkileri
gerçek sevgi ve gerçek duygusallık üzerine kurulmuştur. Bunu algılayan, anlayan iki kişi var. Biri Gazi Mustafa Kemal Atatürk, Allah gani gani rahmet etsin. Biri de muhteşem Haydar Aliyev. Allah ona da gani gani rahmet etsin. Bu iki büyük devlet adamı bunu idrak ettiler ve Türkiye bugün Azerbaycan'da kardeşliğin ötesinde bir duruma geldi. Elbette anı Azerbaycan'a anlatıyor. Bütün Türkiye dünyanın müstakil için kreşken insanları bile çalıştırıp ulaşıyor. Mehmet Resulzade, Tupçıbaşı Azerbaycanlardan, bizden Mirseyit Sultan Galiyev, Kazaklardan mesela Mustafa Çıkayev, hem başka azamatlar bile. Şuna, lakin min eli anı hatta yükseğire kurumuna koyam. Çünkü ul bakılıkka Tahtta kiliş, müstakil devlet kaldırıp halkına miras etip gitti. Şuna göre elbette Haydar Aliyev'in bu men Türkler için işi, Türkler için kazanışı büyük olu. Haydar Aliyev'in bir kovumu, anın bir Haydar Aliyev'in ısımın tüylükü kaltırı maksatında şu Bişkek'te mesela Haydar Aliyev atındağı park var. Çoğun Kırgız memleketi, Kırgız hükümeti Haydar Aliyev için Bişkek'ten bir jakşı yerinden çoğun bir genen yer verip o şol yerge Haydar Aliyev atındağı park koyup esteligin turguzup mındaça aytkanda Kırgız Azerbaycan diplomatiyalık kızmattaştığında bir şonun negizinde kızmattaştığı negizinde bir jakşı bir ısımı tüvölüktü atalıp bizdin Kırgızlardın intelligensiyasının ve jalpı karapayım elinin aң сезимде Haydar Aliyev деген ысым абдан белгилүү. Данный парк. Bu park bizim qədim əlaqələri və bağlılığı, dərin kökləri olan mənəvi və dərin ənənəvi dəyərlərimizi ölkələrimizin arasındakı möhkəm dostluğumuzun və qardaşlığımızın simvoludur. O Zengezur keçəlgəsi deyilənə bir günüdən türkü dünyanın arasında heç illi köprü olmazdan, keçəlgə olmazdan arağatnaşığı yola qoymaq demək. Transkavkaz keçəlgəsi Şoltanla esası bu tarihde pozisiya Azerbaycan'a düşüyor. Bu Haydar Aliyev'in en ulu hayallarından, arzularından biridir. Ol, men inanıyan Haydar Aliyev'in ruhu şattır şu an. Veya onun arzuları, hayalları durmuşa geçiyor, iş yüzüne geçiyor. İstiklalge erişkenden keyin Haydar Aliyev Mustaqil Azerbaycan'ın rahbari sıfatıda, İslam Karimov Mustaqil Özbekistan'ın rahbari sıfatıda öz ara dostlik rişdelerini yenide yukarı çokkılarga olup çıktılar. 1996 yılda her ikkala memlekette elçihanalar açılışı. 1997 yılının oktyabr ayda oşa paytdagi Azerbaycan prezidenti Haydar Aliyev'nin Özbekistan'a teşrifini ve Katar hüccetler imzalanganligini alohida memnuniyet bilen itiraf etiş lazım. Ve Mirza Ulubek namıdagi Özbekistan Milli Üniversitesi'nin fahri doktori unvanı berilgen idi Haydar Aliyev'ge. Ve bu dostluk rişteleri keyingi davrda ham rivojlanib bordi. Prezidentimiz Shavkat Miromonovich Mirziyoyev Azerbaycan bilen keyingi davrda dostlik rishtalarini yukarı çokkaga olib çıktı. Toshkent shahrida Azerbaycan xalqining milliy lideri Haydar Aliyev nomida ko'cha ochilgani va Haydar Aliyev nomidagi xiyobonning bunyod etilgani o'zbek xalqi Haydar Aliyevni qanchalik hurmat qilishdan darakdir. Dərin rəmzi məna daşıyır ki, sizin dövlət səfəriniz Azərbaycan xalqının ümummilli lideri, Özbəkistanın böyük dostu, hörmətli
Heydər Əlirzaoğlu Əliyevin şərəfinə onun adını daşıyan küçənin və burada qoyulmuş barelyefin təntənəli açılış mərasimi ilə başlayır. Biz hamımız tarixə, 20-ci əsrin görkəmli siyasi və dövlət xadimi kimi daxil olmuş Heydər Əliyevi yaxşı tanıyırıq. O bütün həyatını doğma Azərbaycana həsr edib. Ölkə üçün ən ağır illərdə onun taliyinə görə çox böyük məsuliyyəti cəsarətlə öz üzərinə götürüb, müasir dövlətçiliyin əsaslarını yaradıb, Azərbaycanda bütün sahələrdə geniş miqyaslı dəyişiklikləri uğurla həyata keçirib. O, həqiqətən müstəqil Azərbaycanın memarı idi. Hörmətli İlham Heydəroğlu, bugünkü törənimiz xüsusi simbol daşıyır. Heydər Əliyev kimi dünya şöhrətli şəxsiyyətin adını qoruyub saxlamaq, əbədiləşdirmək bizim borcumuzdur. Astanada Heydər Əliyevin adını daşıyan yeni küçəni açmaqla biz bu mötəbər işə öz töhfəmizi veririk. Bu bizim Azərbaycan xalqının böyük oğluna səmimi məhəbbətimizin və hörmətimizin təzahürüdür. Qeyd etmək istəyirəm ki, Heydər Əliyevin 100 illiyi münasibəti ilə Qazaxıstanda bir çox mühüm tədbirlər keçiriləcək. Azərbaycan və Qazaxıstan arasındakı qarım-qatnasların terin tarixi tamırımız var. İkimizin de ortaq müddələrimiz var, mədəni dəsturlarımız var, qundulıqlarımız var, dinimiz ortaq, şığı tiyigimiz var, muramız da var. Сол себептен сіз айтып отырған Гейдар Алиевке келсек, Қазақстанның тұңғыш президенті онымен жылы және достық қарым-қатынаста болған және екі мемлекет арасындағы ынтымақтастықтың жемісін біз бүгінгі күнге дейін көріп келатырмыз. Гейдар Алиевтің қазаққа деген көзқарасы, сүйіспеншілігі ерекше болған. Ол қазақтың салт-дәстүрін, әдет-ғұрпын жақсы білген. Қазақ халқының мәдениетін сан ғасырлық тарихын қастерлеген кісі енді. Сол себептен Гейдар Алиевтің даңғылының ашылуы ол екі дос мемлекеттің арасында жай ғана дипломатиялық іс емес, бұл біздің ұлы тұлғаға деген ыстық, ықыласты, ағайындық шынайы құрметіміздің белгісі. Haydar Aliyev bir dehaydı. Bakın normal bir insan değildi. Bir dehaydı. Bunu böyle kabul etmek lazım. Bugün Azerbaycan ve biz Türkiye bütün bu bölge. Eğer bugün milli ve bağımsız Azerbaycan devleti Haydar Bey tarafından kurulmasaydı bugün çok daha sıkıntıyla karşı karşıyaydık. Başta biz Türkiye olarak. Bu devletin kurulması yalnız Azerbaycan halkına değil. Tabii ki Azerbaycan halkı için çok önemliydi. Türkiye için de çok önemliydi. Türk dünyası için de çok önemliydi. Bunu Haydar Bey yaptı. Haydar Bey gerçek bir Türk milliyetçisiydi. Gerçek bir vatanperverdi. Türk dünyasının tanınmış şəxsiyyəti, Heydər Əliyevin yaxın dostu, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Vəqfinin sədri İhsan Doğramacı Heydər Əliyevi belə xarakterizə edirdi. Mən həyatımda çox böyük mükafatlar almışam. Amma Heydər Əliyevlə dostluğumu özüm üçün ən böyük mükafat hesab edirəm. Mənim üçün bundan yüksək mükafat ola bilməz. Heydər Əliyev əsrimizin nadir yetişdirdiyi dövlət xadimlərindəndir. Heydər Əliyev yaşadığı fırtınalı həyatı boyu hər zaman xalqını,
vətənini düşünmüşdü. Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsi xalqının xoşbəxtliyi üçün çırpınmışdı. Azərbaycanın ən çətin anlarında vətəni xilas etmək üçün misilsiz fədakarlıqlar göstərmişdi. O, fırtınalı həyatının hər dövründə Azərbaycanı, türklüyünü unutmayan böyük bir şəxsiyyətdir. Ölkəsini bəlalardan qurtaran dövlət başçısıdır.